Elə şəhərlər var ki, onlar öz dünyasından qoparılmağa çalışılır. Heç alışmadığı memarlıq üslubu ilə eybəcərləşdirilməyə, vəhşiliyin müxtəlif motivləri ilə milli təsvirinin yox edilməsinə səy göstərilir. Buna şəhəri, yəni mədəniyyəti qətl eləmək deyilir. Onun dirilik suyu qoparılmağa çalışıldığı dünyanın çeşməsindən axmaqdadır. Həmin çeşmənin adı isə qayıdışdır. O qayıdış ki, artıq onunla dünya da razılaşır, hesablaşır. Vətən müharibəsində qələbə Azərbaycanda yeni ideoloji, siyasi doktrinanın, konsepsiyanın yaradılması zərurətini meydana gətirdi. 90-cı illərdən biz Qarabağ idealı ətrafında birləşmişdik və bu səfərbərlik bizi qələbəyə gətirdi. Amma bu zəfər qarşıya yeni strategiyalar, yeni planlar, proqramlar qoymağı tələb edir. O yüzden Cənab Prezident artıq birinci qayıdış proqramını imzalayıbdır və bu müvafiq dövlət, hökumət, ictimai nüslar üzərinə müəyyən deməli vəzifələr qoyur. Düşünürəm ki, Cənab Prezidentin Qərbi Azərbaycan icması ilə görüşü ikinci qayıdış proqramı bizim tarixi torpaqlar məsələsində xüsusi vurğulaması, özəl gününü dövlətin, millətin bir yaxşı mənada yol ayrıcı və gələcək strateji hədəflərini göstərmək üçün o yöndə görüşlərdə bulunması, ondan öncə isə ADA konfransında, beynəlxalq o platformada cənub məsələlərinə yer verməsi, daha konkret desək, dünyada bütün azərbaycanlıların vahid dil, mənəvi, tarixi planda birliyinin təmin olunması çağırışı bu yöndə yeni planları, proqramları qəbul etməyi bizdən tələb edir. Ona görə də mən Milli Məclisdə tarixi torpaqlar haqqında qanun layihəsini qəbul etməliyik. Bu yöndə gələcək institusional, siyasi, ictimai vəzifələrimizi vurğulamağa çalışdım. Bu əsla və əsla hərbi hücumları özündə ehtiva eləmir. Cənab Prezident icma ilə görüşündə dinç qayıdışa çağırış elədi. Siz əgər bugün Britaniyanın tarixinə baxsanız və onun qanunvericilik sistemini tanış olsanız, Amerikanın, Almaniyanın, görəcəksiniz ki, onlar o tarixi, deməli, qan yaddaşı, kollektiv yaddaş və s. məsələsini həmişə gündəmdə saxlayın. Gündəmi və prioriteti hər zaman milli məsələlər, tarixi ədalətə nail olmaqla sabaha azmadan, yanılmadan yol alan Azərbaycan dövləti həm də bu vasitə ilə dünya təhlükəsizlik sisteminə öz tövbəsini verir. Mədəniyyət yaratmaq, tarixi öz möhrünü vurmaq bizim fitrətimizə xas mahiyyətdir. Tədqiqatlar onu göstərir ki, bugün Azərbaycanın istər özündə formalaşan arxiv, istər Mahtanidaran, Ermənistanda olan arxiv sənədləri və Azərbaycanla əlaqəli beynəlxalq aləmdə arxivlərdə olan sənədlər, xüsusilə Gürcüstan, qonşu ölkələr, Gürcüstan, İran və Türkiyədə olan arxiv sənədləri, onu göstərir ki, uzun illər İravan xanlığı ərazisində Azərbaycanlılar yaşayıb və bu sənədlərdəki oradakı ticarət, oradakı insanlar arasında münasibət, kommunikasiya, siyasi, iqtisadi əlaqələrdə ancaq Azərbaycanlı əhali iştirak eləyib və oranın da şəhərin demək olar ki, ta 1829-a qədər Rusiyanın, Rusların İravanı işğalına qədər o ərazidə demək olar ki, ermənicə yazılar, erməni irsini daşıyan hər hansı bir toponim izlər mövcud olmayıb və ermənilər gəlmə bir xalq kimi ərazidə gəlib, məskunlaşıb, özlərinə yeni dövlət, yeni tarix yaratmağa çalışıblar. İravan şəhərinin özündə aparılan qazıntı işləri zamanı istər Üçkəsədə olsun, istər Basarkeçər rayonunda olsun, istər Zəngəzurda olsun, aparılan qazıntılar oralarda qədim şəhərlərin, qədim Azərbaycanlılara aid yaşayış məskənlərinin, şəhərlərin olduğunu göstərir. Bu sadəcə bir dövrə aid deyil, yəni tarixin uzun minilliklərə devrlərinə dayanan bir sənəddir. Göründüyü kimi bizim yol xəritəmiz miflər deyil. Bizim yol xəritəmiz tarixi faktlar, dəlillərdir. Elə saxtakarları dəlillik səviyyəsinə çatdıran da həmin dəlillərdir. Biz lazım gələndə güclə danışmağı, lazım gələndə isə gücümüzü səbrə çevirməyi bacarırıq. Salam olsun ulu babalarımızın ayaq basdığı diyarlara.